وَاَنَّ الْمَسَاجِدَ لِلّٰهِ فَلَا تَدْعُوا مَعَ اللّٰهِ اَحَدًا Bismillahirrahmanirrahim. Elhamdülillah. Vahdu ve salatu ve selamu ala mella nebiye ve adama ba'd. Demeli, Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. Geçen derste biz tevhidin kısımlarından danıştık. Şeyh rahmetullah tevhidin kısımlarına tokundu. Rububiyye, uluhiyye ve asmai ve sıfat. Şimdi ise sonra Şeyh rahmetullah şirkin növlerinden danışır ve buyurur ki vaksamı şirk selâse. Şirkin növleri üçtü. Şirkul akbar, şirkun asgar ve şirkun hafî. Böyük şirk, küçük şirk ve gizli şirk. Feşşirkul ekbar, böyle şirkin de növleri var. Var böyük, var küçük, var görünmeyen şirkin növleri. Feşşirkul ekbar, o vaxt deyir ki, üç yere bölünür. Birinciden başlayır ki, şirkul ekbar. Feşşirkul ekbar, yücbe hubut, hubutu le amel vel hulut finnar limen mâta aleyhi kemâ kâle ta'ala kâle Allahu ta'ala ve lev eşrekû la habita anhum mâ kânû ya'melûn. Şeyh Rahimullah buyurur ki ama böyük şirk odur ki böyük şirk hansı ki bütün əməlləri batillir ve o cür ölsə o cür insan ölsə böyük şirklə əbədiyyən cəhennəmə düşür. Çünkü Allah Subhanahu taala buyurur ki: "Velev eşreku la habita anhum ma kanu ya'malun." Eğer Allah şerik koşsalar Allah Subhanahu taala onlar ne edip hamısını iptal eder ve başka yerde hamısını iptal eder. Ama başka yerde bu Enfal 88. ayetidir. Ve sonra başka yerde buyurur ki demeli daha doğrusu En'am suresi 88. Allah razı olsun. Sonra Tövbe suresi 17. ayda buyurur. Ma kana lil müşrikîne en ya'muru mesacidallahi şahidîne ala enfusihim bil kufur. Ulaike habitat a'maluhum ve finnârihum halidûn. Tövbe suresi 17. ayet. Ve enne men mâta aleyhi felen yaghfira lehu vel cennetu aleyhi haram. Kama kâle Allahu Teala azze ve celle. İnna Allah la yaghfiru an yushraka bihi ve yaghfiru ma dun zalika limen yasha. Femen yushrik billahi faqad iftara ithman azima. En-Nisa suresi 48. ayet ve başka ayet Allah Teala buyurur Maide suresinde 72. ayette innehu men yushrik billahi faqad harrama Allahu aleyhi'l cenne ve ma'wahu'n nar ve ma lil zalimin min ansar. Ve min enva'ihi dua al-amwat wal-asnam wal-istighathatu bihim wan-nadru lahum wadh-dhabhu lahum wa nahwu zalik. Tayyib. O vaxt ki böyük şirkdən danışdı. Yəni buyurdu ki böyük şirkin aqibəti nədir? Bütün əməlləri batildir və insan o cür ölsə əbədiyən cəhənnəmdədir və Şeyx Rahimullah bu ayələri gətirir çünki bu ayələr hamısı Şeyx ona göre böyle deyir. Çünkü bu ayelerde hamısı söhbet bundan gelir. Ve Şeyh Rahimullah sonra buyurur ki ve min enva'i yani böyük şirkin növlerinden hemçinin ölüleri çağırmak, ölüleri dua etmek, bütlere dua etmek, onlardan kömek istemek, onların adına nezir vermek, onların adından kesmek olmaz, olmaz. Kesmek kurban ibadetti. Demek ki ibadet ise yalnız Allah olmalıdır. Sen mesela hansısa pirin adından kesirsen olmaz o şirkti. Olmaz. Şimdi gülzat koyup yanına cürbəcür formalarda istiyorlar şirki tohide. Çünkü öyle bir vaxtı yaşayırıq ki şirki tohid eləyiblər. Tohidi ise şirk eləyiblər veya tohidi İngiltere eləyiblər. Bəziləri deyiblər bu tohid İngiltere'den gelir. Bəziləri deyirlər, yani cürbəcür şeyle adlar verirlər. Valla ki, özleri şirk eləyirlər, deyirlər, bu tohiddir. Ve cürbəcür nağıllara, yuxulara, əfsanələrə, uydurma rivayetlərə istinad eləyirlər. Veya ümumi, müteşabih ayələri götürüb, öz havalarına uyğun təfsir eləyirlər. Ona göre olmaz. İbadəti yalnız Allah eləməsə, Allahdan qeyrisini eləsə,
Onda şirk de artık şirke girdin sen. Ve şirkin növleri de çoktur. Çok ibadeti çok yerlerde şirk olabilir. Mesela duada, nezirde, kurbanda vs. Sonra rahimullah ve amma şirkul asgar, küçük şirk ise langa bakçı böyük şirke ait idi. Küçük şirk ise fova ma sabata bin nusus min el kitabi ev sünne tesmiyetu şirken ve lakinuhu leysa min cinsir şirkil ekbar kerriya fi ba'd el amal vel helfu bi gayrillah ve kavlu ma şa'allahu ve şa'a fulan ve nehu zalik لقول النبي صلى الله عليه وسلم إن أخفى ما أخاف عليكم الشرك الأصغر قالوا وما الشرك الأصغر يا رسول الله صلى الله عليه وسلم قال الرياء رواه أحمد رواه الإمام أحمد والطبراني والبيهقي عن محمود بن لبيد الأنصاري رضي الله عنه بإسناد جيد ورواه الطبراني بأسانيد جيدة عن محمود بن لبيد Rafi İbni Hudeyc Enin Nebi sallallahu aleyhi ve sellem bu Mahmud İbni Lebid veya Lübeyd olabilir. Ve kavluhu sallallahu aleyhi ve sellem men halefe bi şeyin dunallah dunallahi ta'ala fakat eşrak revahu İmam Ahmed bi isnadin sahih en Umar bin Khattab radiyallahu anhu ve revahu Abu Davud ve Tirmizi bi isnadin sahih. Fikir verirsiniz Selefi Şeyh'i babudu bidatçı şeyhle. Selefi Şeyh'i dəlillər, ayə və hədislər, lakin hədislər hamısı səhih. Və bu da bizim bidətçilərdən fərqimiz, fərqlərdən biri. Quran, sünnə, sünnədə nədir hədislərdə? Ancaq səhih rivayətləri götürürük. Zəif, uydurma, aydın da götürmürük. Və Şeyx də rahimullah ancaq səhih hədislər gətirir burada. Ravha, Udad və Tirmizi bi isnadi səhih. Min hədisi İbn Umar radiyallahu anhümə. Yani Nebi sallallahu aleyhi ve sellem ennehu kal men halefe bi gayrillah fakat kafara ev eşrak ve kavlu sallallahu aleyhi ve sellem la tekulu ma şa'allah ve şa'a fulan ve lakin kulu ma şa'allah thumma şa'a fulan. Akhrecu Abu Davud ve isnadi sahih an Huzeyfe bin Yaman radiyallahu anhu ve hazan nev la yucibu ridda ve la yucibu l-hulud fin nar ve lakinnehu yunafi kemal el-tavhid el-vacib. Sonra Şeyh Rahimullah küçük şirkten danışır. Küçük şirk o şirkdeki büyük şirk həddinə çatmayıb. Budur fərqi. Büyük həddə çatmayıb. Yəni bəzi dəlillərdə məsələn büyük şirk kimi göstərilməyib. Fərq nədədir? Küçük şirklə büyük şirkin fərqləri var. Məsələn küçük şirk əməlləri hamısını batıl eləmir. Küçük şirk ölsə insan o cür kiçik şirklə əbədiyyən cəhənnəmdə deyil və s. Və burada Şeyx Rahmetullah buyurur ki deməli kiçik şirk üçün misal riya. Riya yəni özünü göstərmək, riyakallıq. Riyakallıq o əməli batillir, pozur. Amma ümumən ibadətləri pozmur. Peyğəmbər sallallahu aleyhi ve sellem burada Şeyh Rahimullah veya Allah'tan gerisini and içmeyi. Bu bizim cemaatta çoxalıb. Papa haqqı, mama haqqı, ət haqqı, qənd haqqı, işıq haqqı, dəniz haqqı, balıq haqqı. Olmaz. Allah'tan gerisini and içmeyi olmaz. Bilginə bunu. Biz and içirsən, Allah qoyub başqasını. Allah məyər sənə kifayət deyil. And içəndə Allah'a and iç. Başqasını olmaz. Bəli, indi biri sənə deyə bilər ki, bəs Quranda Allah subhanahu aleyhi and içir günəşə, aya və s. əncilə və s. zeytuna. Bəli, and içir gecəyə, gündüzə. Lakin Allah sən Allahsan məyər. Allah, bəli, and içir və onun and içməyində hikmət var. O məxluqları bizə mühümliyin göstərir ki, onları diqqət eləyək. İbrət alaq. Amma biz isə məxluqaq, quluq. Biz isə yalnız Allahdan qeyrisini and içənməliyik. Budur fərqimiz. Biri gətirə bilər, və ya sən özün Quranda oxuyandı, birdən görürsən, Allah özü burada and içir. Bəs sən eşidəndə ki, Allahdan qeyrisini olmaz. Yox, birinci mən demirəm, Allah deyir, həmçinin Peyğəmbərimiz sallallahu aleyhi ve sellem deyib, Allahın and içməyilə sən özü bir eləmə. Sən qulsan,
Kul yalnız Allah'ın içmeldi. Ve buyurur ki rahimehullah, necə ki məsələn şirkin küçük şirkin növlərindən Allah istəsə və sən istəsən. Və sən istəsən olmaz. Hətta fikir ver. Peyğəmbər sallallahu əleyhi və səlləm tövhid şirk məsələlərinə necə diqqət eləyirdi? Peyğəmbər sallallahu əleyhi və səlləm birinin yanında biri belə dedi. Allah istəsən və sən istəsən. Peyğəmbər sallallahu əleyhi və səlləm ona dedi: "Demə və mən." Yəni Allahla peyğəmbəri bir elədi. Dedi ki: "Allah istəsə sonra mən." Fikir verdin? Gör peyğəmbər sallallahu əleyhi və səlləm hətta ona fikir verirdi. Və deyirdi ki: "Belə eləmə, bu şirkdir." Biri gəlir qəbrə ibadət edir, bu təvhiddir. İstəyir filan kəsdən, deyir bu təvhiddir. A hərif, hərif. Sümmə və. Dedi ki, Allah və sən sözü dedi, həllədim olmaz. Allahla mənə bir elədin. Deyinə Allah istəsə sonra mən. Və ona görə, rahimallah, görsənin bu mövzu mühüm mövzudur, təhlükəli mövzudur, əsas mövzudur. Və burada rahimallah hədislər gətirir. Peyğəmbər sallallahu əleyhi və səlləmdən bir hədisi gətirir. İnna axvav ma axafu aleykum şirkül əsğar. Peyğəmbər sallallahu əleyhi və səlləm sahabələrə dedi ki: "Mənim ən sizə qorxduğum, deməli, qorxduğum bir məsələ o kiçik şirkdir." Dedilər ki: "Ya Rasulullah, kiçik şirk, hansı kiçik şirk?" Dedilər Peyğəmbər sallallahu əleyhi və səlləm dedi ki: "Riya, riyakarlıq kiçik şirkdir." Yəni özünü göstərsən, artıq şirkdir o, lakin kiçik. Yəni bilirsən nə üçün? Sən bunu eləyirsən, Allah üçün yox. Qoy desinlər ki, mən eləyirəm. Artıq Allah üçün olmadı. Şərik elədin özü, Allahına şərik qoşdun. Şirkdir bu, olmaz. Eləyirsən Allah üçün elə. İmam Əhməd Təbarani və Beyhəqi rivayət eləyib, sonra başqa rivayətdə var. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur: "Mən hələfə bir şey indun Allah, dun Allahi ta'ala fəqədə əşrək." Kim Allahdan qeyrisinə and içsə, artıq şirk eləyib. İmam Əhməd rivayət eləyib, səhih isnadla. Sonra başqa rivayətdə gəlir İbn Ömər radiyallahu anhuma, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki: "Mən hələfə bi qeyri Allah fəqəd kəfərə o əşrəkə." Kim Allahdan qeyrisinə and içsə, ya küfr eləyib artıq, ya da şirk. Və başqa rivayətdə gəlir ki: "Lə təqulu mə şəə Allah və şəə fulan, və ləkin qulu mə şəə Allah thümmə şəə fulan." Deməyin ki, Allah istəsə və sən istəsən. Deyin ki, Allah istəsə sonra fulan kəs istəsə. Aydındır? Və Şeyx Rahimullah təbii ki, buyurur ki, bu şirki eləyən dindən çıxmır, mürtəd olmur, kiçik şirk olduğuna görə və həmçinin də o cür ölsə cəhənnəmə əbədiyən deyil, lakin təvhiddə kamilliyə zərər vurur, təvhidi kamil olmur. Və sonra Şeyx Rahimullah, təbii ki, biz qardaşlar bu məsələlərə qısa toxunuruq, çünki Şeyx özü qısa toxunur, biz də çalışırıq Şeyxin üslubuna gedək Şeyxin, çox qırağa çıxmayaq. Və sonra buyurur ki, amma şirkül xafi, üçüncü şirkin növü, gizli şirk. Fə dəlilühü, ona dəlil nədir? Ələ uxbirikum bimə huvə axvafu aleykum indi minəl məsihid dəccal. Qala, qulnə belə, fəqalə əşirkül xafi, ən yəqumən rəcul yusalli fə yüzəyin salatuhu limə yara min nəzəri rəculin. Ravahu İmam Əhməd fi musnədihi, yəni Əbi Səyid il-Xudri, radiyallahu anhuma. Amma gizli şirk belədir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm şeyx dəlil gətirir. Çünki hədisdə gəlib ki, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurub ki, mənim qorxduğum sizə, hətta Dəccaldan daha çox qorxduğum sizə bir məsələ var. İstəyirsiniz xəbər verim? Dedilər ki, bəli, ya Rasulullah, xəbər ver. Dedi ki, gizli şirk. Gizli şirkin sonra şərh eləyir, gizli şirk necə olur? Deyir, kişi durur namaza və görür ki, buna baxırlar, namazın başlayır gözəl qılmağa. Ümumiyyətlə, sən çalış ki, namazın
cemaatın arasında necə qılırsan təklidə rəhlə qıl. Ha onda yaxşıdır. Yo, cemaat arasında qılırsan belə hərdən lap ağlaya bilərsən. Ha, Quran işi gələ ağlayırsan amma tək qılanda belə qılırsan, yəni fərqli olur. Ha, fərqli olur. Ona görə bax bu problemdir. Əgər cemaat arasında necəsən, tək olanda da həll ol. Yo, əks halda problemdir. Gizli şirkdir. Ha, ehtiyatlı ol bu məsələdə. Və Şeyx Rahimullah buyurur ki, və yəcüzü yəqsimə şirk, ən yuqasimə şirk və ya ən yuqsimə şirk ilə nəvəyin. Fəqat və həmçinin dediyi ki, şirk üç qismdir. Şeyx deyir ki, lakin iki qismə də bölümək olar. Böyük və kiçik. Fəşirkül xafifə innəhu yaummuhuma və şirkül xafif olan içindədir. Fəyqafil əkbar kəşirkül münafiqin لأنهم يخفون عقائدهم الباطلة ويتظاهرون بالإسلام رياء وخوفا على أنفسهم ويكون في الشرك الأصغر كالرياء كما في حديث محمود ابن لبيد ويا لبيد الأنصاري المتقدم وحديث أبي سعيد المذكور والله ولي التوفيق فهم سنين شيخ رحمه الله deyir ki küçük şirk şirki iki qismdə demək olar böyük şirk və kiçik şirk və bəzən eşidə bilərsiniz. Şirk iki qismdir. Böyük və kiçik. Və bəzən, bəzi alimlər, hətta kitablarda bəzi alimlər görürsən toxunur, deyir, üçdür. Gizli şirki də qism ayrılırlar bu iki şirkin arasından. Amma belə baxanda iki qismdə desə, yenə cəm edir. Necə ki, məsələn, gizli şirk həm böyük şirkdə ola bilər, kiçik şirkdə ola bilər, böyük şirk necə ola bilər, necə münafiqlərin şirki. Münafiqlər zahirən, mümin özlərini göstərirdilər, amma batinən, qəlbən iman gətirməmişdilər. Lakin özlərini hələ israr edirdilər. Bu şirk böyük şirkdir. Elələr də var ki, məsələn, riya kimi olsa artıq kiçik şirkdir və ya gizli şirkdir. Buna da hədislər hansı ki, keçdi əvvəlcə Şeyx Rahimullah toxundu bu hədislərə. Bu cür qıssa toxunduq bu kiçik böyük tohid onun qismlərinə, sonra şirk onun qismlərinə Allah subhanət hələ bizi tohid əhlindən eləsin, Allah subhanət hələ bizi şirkdən uzaq etsin, Allah subhanət hələ bizi bağışlasın. Və səlamu aleykum və rəhmətullahi və bərəkətuhu.